Əsər qərb klassik musiqisi və Azərbaycan xalq musiqilərini özündə birləşdirir. Marş ritmləri, əsgər yürüşü və pulyot atəş səslərinin sintezi ilə Xocalı faciəsinin dəhşətlərini çatdırır. Xocalı 613 adlanır simfonik poema. Fransız bəstəkar Pierre Tiloy tərəfindən bəstələnib. Azərbaycanın səfəri zamanı Xocalı soyqırımı barədə öyrənən bəstəkar ermənilərin törətdiyi vəhşilikdən çox təsirlənib və Xocalı həqiqətlərini insanlara çatdırmaq üçün bu əsəri bəstələyib. La première fois où je suis venu en Azerbaïdjan, j'avais vu une 20 il əvvəl birinci dəfə Azərbaycana gələndə qaçqınlar və məcburi köçkünlərə aid sərgidə olmuşdum. Həmin vaxt öyrəndim ki, Azərbaycanda müharibə olub, Xocalı soyqırımı baş verib və məcburi köçkünlər var. Qərar aldım ki, bir gün bu barədə əsər yaradacağam. 1992-ci ildə 22 yaşım var idi. Mən siyasətlə maraqlanırdım. Bilirdim ki, Balkanlarda çox böyük müharibələr olub, amma Xocalı barədə heç kim danışmırdı. Və mən də düşündüm ki, belə bir qətliamın üzərindən sükutla keçilməsi böyük ədalətsizlikdir. Simfonik poema ilk dəfə 2013-cü ildə Parisdə təqdim edilib. Bugünə qədər isə dünyanın 30-dan çox ölkəsində səsləndirilib. Mən xarici ölkənin vətəndaşıyam. Bilirəm ki, Xocalı Azərbaycanın ağrısıdır. Azərbaycan adından da olmasa, Azərbaycanla bərabər bu ağrı barədə danışmaq istədim. Sözlər təhlükəlidir, çünki bəzən səhv başa düşülə bilər. Amma musiqi hamını birləşdirir və musiqini səhv anlamaq mümkün deyil. İnsanlar Fransada məndən çox tez-tez soruşurlar ki, Xocalı 613 nədir, nə deməkdir? Mən deyirəm ki, Xocalı Qarabağda yerin adıdır. 613 qurbanların sayıdır. Pierre Tiloy ilk dəfədir ki, məhz 26 fevralda Bakıda səfərdədir. Bəstəkar deyir ki, soyqırımın baş verdiyi gün Xocalı 613 əsərini səsləndirmək onun şəxsi təşəbbüsü olub və Heydər Əliyev fondu bu işdə ona lazımi dəstəyi göstərib. Bəstəkar Ana Haray abidəsini də ziyarət edəcək. Qeyd edək ki, bugün Heydər Əliyev mərkəzində Xocalı soyqırımı qurbanların xatirəsinə həsr olunan Xocalı 613 adlı klassik musiqi gecəsi keçiriləcək. Əsmər Nəcməddin qızı, Səbuhi Mustafayev, Aygün Nurəddinova, ATV Xəbər.